Bakının Nizami rayonunda evlərin birində 1985-ci il təvəllüdlü Həşimmova Yaqud Himayət qızının kəsilmiş, deyilmiş xəsarətlərdən ölməsi barədə polisə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, cinayət əməllini törətməkdə şübhəli bilinən qadının həyat yoldaşı 1984-cü il təvəllüdlü Həşimov Anar Malik oğlu könüllü olaraq polisa gələrək təslim olub. O saxlanılıb. Reportun əldə etdiyi məlumata görə qətli dilən Yaqud Həşimova müğənnilik fəaliyyəti ilə məşğul olunmuş. O, Azərstar yarışmasının iştirakçısı olub və show biznesdə Yaqud Nəriman kimi tanınıb. Yaqud Nərimanı qadətliyədirməkdə şübhəli bilinən həyat yoldaşı Anar Həşimov onun xalası oğludur. Onlar 2013-cü ildə ailə həyatı qruplar və bir övladları var.